Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada sizinlə mənəm, Günel İbadova. Uşaq vaxtından xəstələrə könüllü yardım eləməklə başladı. Günəşin övladı idi. Ona görə də onu hamı çox sevirdi. Getdiyi hər iş yerində ona xüsusi qapılar açıldı. Söhbət Down sindromundan əziyyət çəkən kiçik bir qızcığazdan gedir. O, indi kiçik qızcığaz deyil, qadındır və hazırda dünyada ilk dəfə olaraq deputat seçilmiş Down sindromlu bir şəxsdir. Çox qürur və fəxirlə bu xəbəri sizə çatdırıram. Əgər sizin övladınız Down sindromundan əziyyət çəkirsə, gələcəyi nə olacaq deyə fikir eləməyin. Çox güman ki, deputat da ola bilər. İspanya tarixində ilk dəfə Down sindromlu qadın deputat olub. Bu, 46 yaşlı Mar Galseradır. Məlumatlara görə o boş vaxtlarında atletika və rəqslə məşğul olur. Xəstəxanalarda yaşlılara könüllü qulluq edir. O karyerasına 18 yaşından başlayıb, Mühafizəkar Xalq Partiyasına qoşulub. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində o, kiçik mütəxəssisdən aparıcı menecerə qədər yüksəlib. Hətta sonra Valensiya Səhiyyə Nazirinin müavini vəzifəsini də tutub. Sevmək xoşbəxtlikdir. Sevdiyin adama aid olmaq isə müstəsna xoşbəxtlikdir. Ona görə də sağlam olmalıyıq ki, bu yaxınlıq heç bir xəstəlik yaratmasın. Səhər verilişimizdə qonaq olan Profesor İlham Əhmədov cinsi yaxınlıq zamanı yaranan infeksion xəstəliklərdən danışıb. Profesor bildirib ki, bu zaman bəzən sonsuzluğa səbəb olan ağır xəstəliklər də yarana bilər. Bəs onlardan necə qorunmalıyıq? Bütün bunları bilmək üçün sujetimizi diqqətlə izləyin. Qadın və kişi arasında cinsi münasibət zamanı bir çox infeksion xəstəliklər heç bir simptom olmadan bir partnyordan digərinə keçir. Təəssüflər olsun ki, gizli inkişaf edən xəstəlik səbəbindən həkimə müraciət zamanı gecikir. Bu fikirləri həftə içi hər gün Səhiyyə televiziyasında səhər saat 10-da canlı yayımlanan Sağlam Səhət proqramının qonağı Andrologiya və Reproduktiv Tibb Assosiasiyası İctimai Birliyinin sədri Profesor İlham Əhmədov bildirib. Kişi ilə qadın arasında münasibətlər zamanı ən çox rast gəlinən infeksiyalar xlamida, trikomonoz, qonoreya tipli xəstəliklərdir. Bunlar uretranın, uretrit biz deyirik buna, uretranın iltihabı, yəni sidik kanalının infeksiyalaşması. Bunlar daha çox sonsuzluğa gətirib çıxardır və bunların içərisində elələri var ki, cinsi yola keçən infeksiyalar olsa da ciddi problemlər yaratmır. Məsələn, cinsi yola keçən infeksiyalar dedikdə biz saydıqlarından başqa, mikoplazma, ureplazma da demək olar. Gardinella da demək olar. Bu mikoplazma, ureplazma dünya tərəfindən artıq cinsi yola keçən infeksiyada olsa sonsuzluğa təsir etmədiyindən və ümumiyyətlə orqanizmə bir ziyan törətmədiyindən müalicə tələb etməyən xəstəliklər sayılır. Doktor, cinsi yolla keçən infeksiyaların insan orqanizminə deyil, taliyinə də çox ciddi zərbə vurmağı haqqında danışıb. Bəzi hallarda bunlar kiçik diskomfort verə bilər. Bəzi hallarda axıntının miqdarı arta bilər. Amma zaman-zaman immun sistem möhkəmlənən kimi bu hadisələr gedir. Amma xlamidadır, trikomonozdur, dediyim kimi qonoreya tipli xəstəliklər cinsi yolda keçirsə, əgər infeksiya yaranır, infeksiyanın yaranması da spermatozoidin özünün hərəkətinin zəiflədir, sonsuzluğa gətirib çıxarda bilər. Plus bu infeksiyaların daha uzun müddətli olması infeksiyanın qadına keçməsinə gətirib çıxarda bilər. Profesor, xəstəliklərin vaxtında müalicə olunması üçün qadınların ginekoloq, kişilərin isə androloq müayinəsinə ildə ən azı 2 dəfə getməli olduqlarını vurğulayıb. Qulağınızda cingilti, xışıltı, vıyıltı və yaxud da kənardan gəlməyən, beynin içində yaranan istənilən cür bir səs varsa, o zaman bu xoş xəbərimiz sizin üçündür. Əlbəttə, bu səsləri dəf edəcək kifayət qədər müxtəlif müalicələr var, amma onlar əlçatan deyil, çünki çox bahadır. İndi isə sadəcə müəyyən proqramların çərçivəsində çox ucuz və əlçatan yeni, həmin bu səsləri dəf edən proqramlar tərtib olunub. Bütün detalları növbəti videoda biləcəksiniz. Cingilti və ya daimi vızıltı, yəni tinnitus, eşitməni tədricən zəiflədən prosesdir. Tədqiqatçılar onun təsirini azalda biləcək bir proqram hazırladıqlarını deyiblər.
Tinnitus xarici mənbənin nəticəsi olmayan səslərin qəbul edilməsidir. Müalicə olunmasa, kognitiv davranış terapiyası daxil olmaqla bu səsləri idarə etməyin bir sıra yolları var. Bu, insanların səslə emosional əlaqəsini azaltmağa kömək edir, beynin səsini tənzimləmə imkanı yaradır. Bununla belə, kognitiv davranış terapiyası bahalı müalicədir və bir çoxlarına əl çatan deyil. Tədqiqatçılar chatbot vasitəsilə bu səs terapiyasını MindAR adlı proqramını yaradıblar. Auckland Universitetindən tədqiqatın ilk müəllifi və tinnitusdan əziyyət çəkən Dr. Fabrice Bardi biz insanlara beyinlərindəki səslərə nəzarəti bərpa etmək imkanı vermək istəyirik, deyib. Tədqiqatda iştirak edən UCL Qulaq İnstitutundan Dr. Larsi Hanskop tinnitus üçün fərdi yardımın asanlıqla əldə edə biləcəklərini tinnitus üçün fərdi yardımın hər kəs tərəfindən asanlıqla əldə edilə biləcəyini deyib. Ümid edirəm ki, hazırladığımız bu proqram bir çoxlarının əsəblərini qorumağa və beyinlərindəki dözülməz səslər olmadan daha xoşbəxt yaşamağa kömək edə biləcək, deyə doktor bildirib. Uşaqları hamı sevirik, amma təəssüflər olsun ki, bəzən uşaqlar bizi həddindən artıq çox əsəbləşdirir. Bu zaman hissimizi cilovlaya bilmiriksə, müəyyən zorakılıq göstərmək məcburiyyətində qalırıq. Biz elə bilirik ki, uşaq sakitləşdi, problem həll oldu. Amma zorakılıq zamanı uşaqlarda çox ciddi psixoloji travmalar yaranır. Və məhz bu travmalardan xüsusi buraxılışımızda Profesor Aytən Məmmədbəyli danışır. Gəlin onu dinləyək. Uşaqlarınızın sağlam düşüncə və psixika ilə böyüməsi üçün ailə daxilində şiddət, zorakılıq olmamalıdır. Ailə daxili münaqişələrin uşaqlarda yaratdığı fəsadlar haqqında Səhiyyə televiziyasında hər şənbə axşam saat 9-da yayımlanan xüsusi xəbər proqramında qonaq olan Profesor Aytən Məmmədbəyli danışıb. Heç vaxtı mən qoymaram ki, məsələn, valideynlərə də heç vaxtı qəti qadağa edirəm ki, uşağa səs qaldırmaq, Allah göstərməsin, əl qaldırmaq və s. Amma sakit halda hər şeyi izah etmək lazımdır. Hansı hərəkətlər xatalıdır, hansı məsələlər, məsələn, uşaqda hansısa bir xəstəliklər, zərbələr yarada bilər. Bu çox ciddi məsələdir. Zorakılıq uşağın özünə qarşı olmasa belə, evdə münaqişələr, səs tonu qalxdıqda, tez-tez hansısa məsələlərlə bağlı problem yarandığı zaman da uşaqlarda nevrotik hallar görünür, deyə professor bildirib. Bu uşaqlarda nevrotik hallar biz görürük. Bu uşaqlarda, məsələn, davranışın pozulması, aqressivlik, yuxu rejimin pozulması, gecə, məsələn, enurez belə hallar görürük. Ümumiyyətlə, sosiumda yerini tuta bilmir. Ona görə ki, hər zaman güvənsiz özünü hiss edir. Bax, bu kimi hallar bu uşaqlarda biz müşahidə edirik. Uşaqlar gələcəyimizdir. Onların fiziki sağlamlığı pediatrlardan asılı olduğu qədər, psixi sağlamlıqları da valideynlərindən asılıdır. Səhiyyə Naziri yenidən əhaliyə çağırış edib. Dünən qızılca ilə bağlı peyvənd vurdurmağa, bugün isə qriplə bağlı peyvəndə. Artıq kiçiklər və böyüklər üçün Avropadan gətizdirilən peyvəndlər tamamilə pulsuz əhaliyə vurula bilər. Qripi daha asan, ağrısız, yan təsirlərsiz keçirmək istəyirsinizsə, o zaman Səhiyyə Nazirliyinin çağırışına səs verin və sizə ən yaxın poliklinikaya yaxınlaşıb qrip əleyhinə peyvəndinizi vurdurun. 2023-cü ildən 2024-cü ilə qədər payız-qış mövsümü ərzində təbbin tabiliyində olan tibb müəssisələri üzrə 15550 nəfərin vaksinasiyası aparılıb. Qrip əleyhinə inaktivləşdirilmiş vaksinlər mövsümü olaraq xüsusilə qrip ağırlaşmalarının meydana çıxma riski yüksək olduğu hallarda uşaqların və böyüklərin qripdən qorunmasına kömək edir. Qrip əleyhinə peyvənd olunmaq istəyən vətəndaşlar regionlar üzrə təbibin tabili rayon mərkəzi xəstəxanalarında, Bakı şəhəri üzrə isə müəyyən olunan müvafiq ilkin səhiyyə müəssisələrində ödənişsiz olaraq yararlana bilər. Qeyd edək ki, ölkəyə Səhiyyə Nazirliyi tərəfindən gətirilən qrip əleyhinə vaksinlər Niderland istehsalıdır. Bu peyvəndlər Ümumdünya Səhiyyə Təşkilatının və Avropa Şurasının tövsiyələrinə müvafiqdir. Əhalinin sağlamlığının qorunması və kəskin respirator virus infeksiyalarına yoluxma hallarının qarşısının alınması məqsədi ilə Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi risk qrupuna aid ölkə vətəndaşlarının mövsümü qripə qarşı peyvənd olunmağa çağırır. Ömrümüzü uzun və sağlam keçirmək yəqin ki, çoxlarımızın arzusudur.
Bəs buna hansı giləmeyvə müvəffəq ola bilər bilmək istəyirsinizsə, mütləq növbəti sujetimizə baxın. Çünki bu giləmeyvə həm də 31% ömrümüzü uzadırmış. Detalları izləyək. Quş üzümü, yəni mərcanı, digər faydalı xüsusiyyətləri ilə yanaşı ömrü də uzadırmış. Bu barədə Pensilvaniya Tibb Kolleci və Xərçək İnstitutundan bir qrup alim tərəfindən aparılan tədqiqatlardan sonra məlum olub, 15 il ərzində aparılan geniş miqyaslı araşdırma zamanı elm adamları 37 mindən çox insanın məlumatlarını təhlil ediblər. Tədqiqatlar zamanı bu meyvənin immun sistemini gücləndirərək soyuq dəymədən qorumaqla yanaşı ölüm riskini 31% azaldır. Qeyd edək ki, quş üzümü kalium, fosfor, kalsium, dəmir, mangan, molibden, mis və digər faydalı maddələrin anbarıdır. Bundan başqa, onun tərkibində ürək-damar sistemi üçün xalerik, bakterisid, antispazmodik və qoruyucu təsir göstərən qan damarlarının kövrəkliyini azaldan flavonoidlər var. Bu bitkidən həmçinin iltihabla mübarizədə də istifadə edirlər. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən son tibb yeniliklərini kanalımızda izləyin. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.